Bazilikanın pilleleri önünde dayanan Papa vertolyotunun pilotu kabinada oturmuştu ve səylə gicgahlarını ovuştururdu. Meydandakı səslər kakafoniyası boş rejimdə hərlənən pərlərin səsindən geri qalmırdı. Kütlənin hərəkətləri heç nə ilə, əllərində şam tutmuş kütlənin təmtaraqlı keşik çəkməsini xatırlatmırdı. Etirazın indiyə qədər tam miqyaslı qiyama nə üçün çevrilmədiyinə pilot heyrətlənməkdə davam edirdi. Gecə yarıya 25 dəqiqə qalmış, müqəddəs Piotr meydanı əvvəlki tək çiyin-çiyinə dayanan insanlarla dolu idi. Onlardan bəziləri dua edirdi, digərləri kilsəyə ağı deyərək hönkürürdü. Üçüncülər dinin ünvanına əxlaqsız şuarlar çağırırdılar. Keşişlər layiq olduqlarını alırlar, onlar bağırırdılar. Ancaq belələrə aşkar azlıq idi. Meydanda toplaşanların əhəmiyyətli hissəsi apokalipsisdən hissələr oxuyurdular. Pilotun başı yalnız səsküydən deyil, həm də mətbuatın düz kabinənin şüşəsinə vuran projektorlarının göz çıxaran şualarından çatlayırdı. Pilot gözlərini qıydı və qaynaşan kütləyə baxdı. O insanların başları üzərində şuaları gördü. Antimaddə, antixristə, alimlərin hamısı satanistlərdi. Bəs sizin tanrınız indi hardadır? Baş ağrısı bərkirdi və pilot zarıldayırdı. O bu hərc-mərcliyi görməmək üçün kabinənin şüşəsini vinildən hazırlanmış çıxolla örtmək istəyirdi. Ancaq bilirdi ki, bunu etmək olmaz. Çünki hər an uçmaq əmri verilə bilər. Leytenant Chartrand indicə ona radio ilə dəhşətli məlumat ötürmüşdü. Kamerari Maximilian Koller tərəfindən hücuma məruz qalmış və ciddi yaralanmışdı. Chartrand, Amerikalı və şortda olan qız kamerarini gətirirlər və onu vertolyotla hospitala aparmaq lazımdır. Bu hücuma görə pilot öz məsuliyyətini hiss edirdi. O özünü söyürdü ki, intuisiyasının onu itələdiyi hərəkətlər etməyə qətiyyəti çatmadı. Koller aeroportdan götürəndə o alimin ölü gözlərində qəribə nə isə görürdü. Məhz nəyi gördüyünü pilot ayırd edə bilmirdi. Lakin gözlərinin ifadəsi onun xoşuna gəlməmişdi. Bir də bu çətin ki, nə isə bir əhəmiyyət kəsb edə bilərdi. Şounu başdan ayağa kapitan Rocher səhnələşdirmişdi və bu oğlanın kilsəni xilas edəcəyində təkid edən məhz o idi. Görünür, kapitan səhv edirdi. Kütlənin üzərinə növbəti səs-küy dalğası keçdi və pilot Vatikandan müqəddəs Piotr meydanına çıxan kardinalların zəncirini gördü. Azadlığa çıxan yüksək vəzifəli ruhani xadimlərin keçirdikləri yüngüllük hissi tezliklə heyrətlə əvəz olundu. Meydanda gördükləri kardinalları sarsıtdı. Kütlə dayanmadan gürüldüyürdü. Pilotun başı ağrıdan çatlayırdı. Ona təcili olaraq aspirin həbi lazım idi. Bəlkə də 3 həb. O hiç istəməzdi ki, uçuşa dərmanla yüksəlmiş halda yollansın. Lakin bu çatlayan başla uçmaqdan daha yaxşı olardı. Pilot, iki oturacağın arasındakı metal qutudan, xəritələrin və məlumat kitablarının arasından olan ilkin yardım aptek qutusunu götürmək istədi. O qutunu açmağa çalışdı. Ancaq qapaq qıfıllanmışdı. Pilot açaraq, dararaq ətrafına göz gəzdirdi və onu görməyərək öz ideyasından əl çəkdi. Bu açıq-aşkar mənim axşamım deyil. O fikirləşdi və yenidən başını ovxalamağa girişdi. Həmin vaxt isə qaranlıq bazilikada Lenton, Vittoria və iki nəfər İsveçəli var qüvvələrini gələrək əsas çıxışa doğru gəlirdilər. Yaralını üstündə uzandırmaq üçün başqa heç nə tapa bilmədiklərindən onlar kamerarini dördlüklə dar stolun üstündə gətirirdilər. Tərpənməz bədəni tarazlıqla saxlamaq üçün onlar bu improvizə edilmiş xərəyi daim balanslaşdırmalı olurdular. Onlar qapının arxasından kütlənin boğuq səsini eşidirdilər. Kamerari yarı huşsuz halda idi. Onlara verilən vaxt sürətlə başa çatırdı.